Salam, xoş gördünüz, hörmətli tamaşaçılar. Liderin efirində yenidən mövqe verilişinə baxırız. Və bildiyiniz kimi, biz bu verilişimizdə Azərbaycan Prezidenti Cənab İlham Əliyevin bu və ya digər müstəvidə apardığı siyasət, həmin siyasətin nəticələri, eyni zamanda sözü gedən kontekstdə daha hansı zərri ola biləcək addımların atılması məsələsini müzakirə edirik. Bəli, Azərbaycan sosial dövlətdir. Bunu Prezident İlham Əliyev dəfələrlə vurğulayıb və vurğulamaqla yanaşı bunu demək olar ki, hər gün, hər saat anbaan öz addımlarında, öz siyasətində sübuta yetirib. Təsadüfü deyil ki, xüsusilə də son illər güclü şəkildə, daha dərin şəkildə həyata keçirilən sosial islahatlar kontekstində qəbul olunan sosial paketlərin, nəhən sosial paketlərin nəticəsini demək olar ki, hər bir azərbaycanlı, obrazı desək, öz cibində, öz büdcəsində hiss edib. Bu məqam, koronavirus pandemiyası dövründə insanların sosial rifahının nəinki mövcud vəziyyətdə saxlanması, hətta artırılması yönündə prezidentin apardığı siyasətdə də özünü göstərir. Bəli, həqiqətən də bir yaxşı söz var, deyirlər ki, yaxşı dost çətin gündə tanınır. Mən deyərdim ki, bütün vətəndaşların prezidenti məhz çətin məqamda tanınır. Azərbaycan prezidenti dəfələrlə özdə qeyd etdi ki, o bütün azərbaycanlıların vətəndaşıdır. Bax, belə dövrdə, yəni koronavirus pandemiyası dövründə özünü bir daha göstərir. Nədə? Bəli, ilk növbədə onların həm sağlamlığının müdafiəsi, həm də sosial rifahının ən azı mövcud səviyyədə qorunub saxlanması kontekstində. Amma, deyəsiz, bəzi insanlar, bəzi qurumlar hələ də belə məqamların dərinliyinə o qədər varmırlar. Daha doğrusu, varırlar bəlkə də, amma görünür ki, ya bunu dərindən qavramırlar, ya da ki, həqiqətən də bəzi məqamlarda onların addımlarında, siyasətində boşluqlar özünü göstərir. Nədir bu sosial siyasətin mahiyyəti və o dediyimiz kimi çatışmayan cəhətlər hansılardır? Bax, biz bugün bu məsələləri studiyamızın qonağı, məhz Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Jalə Əliyeva ilə müzakirə edəcəyik. Jalə xanım, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Çox sağ olun ki, dəvətimizi qəbul etmişsiniz. Bilirəm ki, qrafikiniz çox sıxdı bu dəqiqə. Jalə xanım, mən əvvəlcə istəyərdim ki, məhz Azərbaycan Prezidenti Cənab İlham Əliyevin sosial siyasətinin həm pandemiya qədərki dövr, həm indiki dövrdə bir növdə gələcək, yəni post-pandemiya dövrünə hesablanmış detallarından bağlı danışasınız, bu ilk növbədə özünü nələrdə göstərib? Təşəkkür edirəm əvvəla bir daha dəvət üçün və çox doğru söylədiniz bir az əvvəl siz öz giriş nitqinizdə. Azərbaycan sosial dövlətdir. Azərbaycan həm də hüquqi dövlətdir. Azərbaycanda ölkə prezidenti cənab İlham Əliyevin artıq bir şuar, bir çağırış halını almış ən əhəmiyyətli kapital insan kapitalıdır. İnsan amilidir çağırışı. Həqiqətən də çox əhəmiyyətli bir yerdə gəlməkdədir. Biz, hətta siz dediniz ki, pandemiyadan əvvəlki dövr. Mən biraz da əvvələ getmək istəyirəm. Bundan bir neçə il əvvəl bütün dünya iqtisadi böhran burulğanında vuruşduğu, mübarizə apardığı bir zamanda Azərbaycanda heç bir sosial layihə, heç bir iqtisadi layihə dayanmadı. Yadıma gəlir, yəni 2015-ci ildə devalvasiya, hətta devalvasiya məşhurdur. Hətta devalvasiya belə dünyanın ən inkişaf eləmiş iqtisadi baxımdan ölkələri belə geri çəkilərkən, dayandıqları yerdə sayarkən Azərbaycan irəliyə doğru sıçramağı bacardı. Və biz hər il Milli Məclis olaraq, qanunverici orqan olaraq ölkə büdcəsinin bir sonrakı il üçün müzakirələri zamanı, bax o çətin gün, aylarda, illərdə mən nəzərdə tutan dediyiniz 2015-2016. Ən önəmli məqam məhz sosial layihələr, sosial xərclər. Bəli, Salim Əlim. Büdcə nəinki gerilədi, nəinki yerində dayandı, tam əksinə hər il obri ilə nəzərə nisbətən irəliyə doğru getdi, rəqəmlər artdı və bu rəqəmlərin də arxasında təbii ki, Azərbaycan insanının sosial rifah halının yaxşılaşması, inkişafı dayanır əlbəttə ki, ölkənin. Və gəlirik pandemiyadan öncəki bir neçə ayın... İki böyük nəhəng paketlər. Bəli, böyük paketlər. Biz artıq bunu belə deyim ki, Azərbaycanda və sadəcə Azərbaycanda deməzdik, bölgədə bir sosial inqilab kimi adlandırırıq artıq, bəli, bunu dəyərləndiririk. Və bu da bir həqiqət. İndi bir məkanında konkretdir. Əlbəttə ki, 2018-ci ilin sonları və 2019-cu ildə Azərbaycanda həyata keçirilən sosial paketlər, layihələr
hər bir qapını döydü, hər bir evi döydü. Bu layihələrdən, bu paketlərdən pay almayan qalmadı. Pay almayan ailə qalmadı. Çünki niyə? Orada 4,2 milyon insana həyat edir və onların hərəsində bir ailənin təmsilçisidir. Əlbəttə, yəni ailə kiçik dövlətdir və bəli, bu ailənin əgər belə deyim ki, təqaüdçüsünə, tələbəsinə, ya başçısına, şagirdinə, qadınına bu müavinətlər, bu maaşlar, maaşlar artdı, müavinətlər artdı, müəyyən sosial müavinətlər təyin edildi. Əgər şamil edildisə, deməli bu bütövlükdə dövlətin böyük bir hissəsinə şamil edildi və bu o deməkdir ki, hər bir qapı döyüldü. Gəldik pandemiya günlərinə, pandemiya şəraitinə. Elan edilməmiş, bunu da biz artıq haradasa bir müharibə adlandırırıq. Bəli, bəli. Gəlin həqiqətin gözünə göz baxaq. Təbiətin elan etdiyi müharibə. Bəlkə bu bir virus müharibəsidir, bəlkə bu bir bakterioloji müharibədir, tibbi müharibədir. Hələ bunun ətrafında çox araşdırmalar gedir və gedəcək də təbii bundan sonra. Amma əsas odur ki, bütün dünya ölkələri və Azərbaycan da gözlənilmədən yaxalandı bu hücuma, bu saldırıya belə deyək. Və nə oldu? Yenə də Azərbaycan bölgəyə, dünyaya bir model nümayiş elətdirdi. Ən çətin məqamda mümkün olmayanı belə mümkün edə biləcək bir dövlət modeli qoydu. Yəni, bütün dünyanın pandemiya bəlası ilə boğuşduğu bir zamanda, mübarizə apardığı bir zamanda yenə də Azərbaycanda layihələr dayanmadı, yenə də böyük layihələr davam etdirildi, tikinti quruculuq işləri davam etdirildi. Bu, hansı şəraitdə baş verdi? Pandemiya şəraitində biz bu təhlükəli virusla mübarizə apara-apara biz digər layihələrimizi həyata keçirdik və virusla elə bir şəkildə mübarizə apardıq ki, biz o siyahıda axırıncılar sırasında olduq. Həm ölüm sayı baxımından, həm yoluxma sayı baxımından, həm sağalanların sayı baxımından yüksək səviyyəyə gəldik, çatdıq. Yəni, bütün bunlar, bilirsinizmi, düşünülmüş siyasətin nəticəsidir. Bütün bunlar gəlişi gözəl olmur. Bütün bunlar bugün baş verdi və sabah nailiyyət əldə edə bilməzsə. Çox gözəl. Zəhra xanım, biz indi gəldik bir məqama. Gəlişi gözəl olmur. Bəli. Çox gözəl. Yəni, bu həm gəlişi gözəl sözdədir, Azərbaycan prezidentinin yürütdüyü siyasəti. Amma çox təəssüflər olsun ki, düzdür. Mən başa düşürəm ki, iş olmayan yerdə, iş olan yerdə səhv də olur. Amma səhvdən səhvə fərq var. Bu, Azərbaycan prezidentinin konkret olaraq siyasi iradəsidir qoyulur ortaya. Amma Azərbaycan prezidenti özü dəfələrlə çox ciddi tənqidlərlə də çıxış edir. Çox ciddi iradlar da tutub. Bildiyimiz kimi bu məsələdə, indi mən açıq danışacağım burada, əsas prioritet, yəni bu xüsusilə də insanların sosial rifahı ilə bağlı, əsas yük düşür əhalinin, belə deyək, əmək və əhalinin sosial müdafiəsi nazirinin üzərinə və sözsüz ki, işlər görülüb, cənab prezidentin siyasi iradəsi qarşısında başqa cürdə ola bilməz. Siz də demək olar ki, icra edici orqanın, hakimiyyətin qanadı orada bu məsələdə dediyimiz nazirlikdir. Qanunverici orqanın bu sahədə qanadı, üzrəkdən təhsilisi, Milli Məclisi birbaşa komitənizdir sizin. Və mən bildiyimə görə dünən sizin komitədə çox ciddi belə müzakirə və çox ciddi iradlar tutulub o nazirliklə bağlı. Bəs həmin nazirliyin, mən açığı bir məqamı ən azı demək istəyirəm, burada hamımız şahidiyik, yadınıza gəlirsə o vaxtı hələ ilk dəfə bu 190 manat işçilərə müavinətlə bağlı, çox qəribə bir şəkildə həmin nazirlik 190, belə 200 min insan elə bilin ki, ortaya qoydu ki, çatmalıdır. Amma cənab prezident məsələyə müdaxilə ilə aydın oldu ki, düzdür, bu cənab prezidentin özünün siyasi iradəsi var, amma axı bu nazirlik niyə özü belə bir təşriflə çıxış etmirdi, bu nəyi göstərir, orada boşluqlardan mı göstərir, yoxsa bəlkə onlar fikirləşirlər ki, əhalinin sosial müdafiə müdafiəsindən çox daha çox bunlar vəsaitə qənaət eləməlidir və ümumiyyətlə, bax, sizin komitə sözsüz ki, həmin qurumla birbaşa sıx təmasda işləyirsiniz, qanunverici layihələ və yəqin gələn büdcəsindən də bağlı artıq siz orada işləyəcəksiniz. Bax, sizi orada qani etməyən məqamlar varmı? Yəni, sözsüz deyil ki, bunlar bilərəkdən edilir, səhv olaraq edilə bilər. Bax, iradlarınız nədəndir və ümumiyyətlə, sizin onlarla müzakirələriniz necə keçir, belə əsl döyüş xarakterindir? Mən birinci növbədə onu deyim ki, əlbəttə həmin bu komitənin birbaşa sosial siyasət həyata keçirən komitənin üzvü olaraq, həm də bir millət vəkili olaraq. Bəli. Yəni, hər hansı bir komitənin üzvü də bugün. Fərqi olma, hər bir Azərbaycanlı kimi. Söhbət sosialdan gedirsə, yəni yolumuz mütləq bu təşkilatdan gəlir, bu qurumdan keçir. Bu qurumdan gəlir, keçir. Çünki biz insanlarla işləyirik, vətəndaşla işləyirik. Bəli, bəli. Vətəndaşın problemlərini də ilk növbədə yönləndirdiyimiz sahə. Çox doğru bu, siz hətta komitənin üzvü də olmasa, siz seçilər axı müzakirə edirəm. Və mən, yəni həqiqətən tam səmimiyyətimlə deyirəm, mən demək olar ki,
vətəndaş məktubları, müraciətləri aldıqdan sonra onları hazırlayıb əlaqədar qurum və quruluşlara göndərdiyim zaman Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ən birinci yerdə dayanır. Yəni şikayət, yəni narazılıq daha müraciət, çox. Müraciət, belə deyə bilərik. Müraciət. Yəni mən toxunacağam bir çox şikayətlər nədəndir? Dünən açıqlamalar olub. Mən bəzən deyirəm ki, bir deputatın əgər yazdığı bu qədərdirsə, yönləndirdiyi bu nazirliyə. Mənim kimi 120 millət vəkili var. Heç biz insanları çox heç vaxt deputatlara müraciət edəmir, özləri qalın qapılarda. Yəni, həqiqətən, yəni, işin birinci belə deyək də, yaxşı tərəfini əlbəttə mütləq demək lazımdır. Çox böyük bir insan axını var bu nazirliyə. Çox böyük bir müraciət axını var. Və vəziyyət yaxşılaşdıqca, o dediyimiz paketlər hazırlandıqca, həyata keçməyə başlandıqca, təbii ki, suallar da çıxır ortalığa. Bundan deməli, tətbiq edilməsindən doğan boşluqlar da ortaya çıxır və əlbəttə ki, biz də hər birimiz istəyirik ki, əl-ələ verərək bu boşluqları həyata aradan qaldıraq və Azərbaycan insanının öz dövlətindən məmnuniyyətinin daha da artmasına səbəb olaq. Yeri gəlmişkən, ikicə kəlmə ilə deyəcəm, bu günlərdə Sosial Tədqiqatlar Mərkəzi araşdırma aparıb, bilirsiniz. Və bu araşdırmanın nəticələrinə görə Cənab Prezidentə olan etimad çox yüksək səviyyədir. 100%-lərə yaxındır, 90%-dən artıq. Amma görünün, boşluqlar yığılsa nə olar bəs? Bəli, və bizim də istədiyimiz budur ki, vətəndaş, biz bir körpüyük bugün vətəndaşla dövlət arasında və aradakı o problemlər də qısa bir müddətdə aradan qalsın. Baxın, mən iki rayonu təmsil edən bir millət vəkiliyəm və tez-tez rayona gedirəm. Hətta pandemiya şəraitində karantinin tövsiyələrini, məhdudiyyətlərini nəzərə alaraq biz getdik rayonlara, qəbullar keçirdik. İki gün bundan əvvəl bir gündə 67 nəfər qəbul etmişəm. Və bu gələn insanların ondan əvvəlki müraciətlərində böyük bir hissəsi daha çox pensiyaların təyin edilməsi. Orada əlillik var, bəli, çox ciddi dərəcələrinin təyin edilməsində yaranan problemlər olur. Əvvəllər gəlib belə deyək, bir neçə il bundan əvvəl bu sahədə qeyri-şəffaflıq var idi bunu. Onda problem başqa müstəvidə idi. Bəli, süründürməçiliyin arxasında başqa bir məsələ dururdu. İndi isə yeni qurumlar yaranıb. İndi sığorta, tibbi sığorta qurumu yaranıb, təbib yaranıb. Bəzən bəlkə də mən yenə də həm obyektiv, həm subyektiv tərəflərini demək istəyirəm. Bəlkə də vətəndaş bəzən hüququnu bilmədən yanlış bir yerə müraciət edir. Amma hüququnu bilən vətəndaş müraciət etdikdən sonra təbii ki, həllini tapan məsələlər də var. Amma həllini tapmayan, biləsən, bizə gələn müraciətlərin ən çox əsas, deməli, belə deyim də, trayektoriyası, keçid xətti nədən ibarətdir? Vətəndaş yerdəki, yəni təşkilatdan çox narazıdır. Yerdəki səhiyyə ocağına müraciət edir. Artıq bunun adı xəstəxana mı deyək, sığorta qurumu mu deyək. Aydın da, müvafiq quruma. Müraciət edir. Burada doldurulur, bir sənəd verilir. Əvvəl orada da çox böyük bir süründürməçiliyi ilə qarşılaşır. Buna açıq demək lazımdır. Get, gəl, get, gəl. Həmin o xəstəxanadan sənədini alana qədər. O sənədi aldıqdan sonra Bakıya gəlir. Bakıdakı icra orqanından baxılır, bir müddətdən sonra cavab gəlir ki, natamam doldurulmuşdur. Amma halbuki onu yerdə eləməli. Onda bir məqam çıxır orqa. Jalə xanım, çox razıyam mən sənə. Amma gəlin, baxaq. İstənilər bildiyimiz kimi icraçı orqan, necəsə, məsələn, sizdə qanunverici hakimiyyət, icraçı, qanunverici hakimiyyətdə necədir? Yəni, var Milli Məclis və yerlərə yavaş-yavaş gəldikcə onların yerdə təmsilçilər var. Siz, məsələn, deputatlar var xalq arasında. Bir də ki, icraçı orqanın cənab prezident müvafiq nazirliklərə rəhbərləri təyin edilib və onlar da, belə deyək də, bir subordinasiya deyək də, bir piramid aşağısında, düz aşağıya qədər. Bəs Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi niyə o yerlərdəki özünü müvafiq orqanlarda lazımi nəzarətə həyata keçirmir? Demək, burada nəzarətdə də boşluq var. Və mən açığı, mən sizə tam səmimi deyirəm, bax, elə burada mənim bu fikrim formalaşır ki, Cənab Prezident dəfələr bilirsiniz ki, icra hakimlərindən biri o hakimiyyətə birbaşa o ictimai iş yerlərini. Mən düşünürəm ki, axı bu məsələlərdə orada kartlar. Axı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi birbaşa maraqlı olmalıdır ki, onlar Prezidentdən daha artıq maraqlı olmalıdırlar ki, məhz o ödənişlər, o sosial ödənişlər, yəni konkret kartlar, məhz ünvana çatdırılsın. Niyə məhz onlar
bu məsələdə prinsipiallıq göstərmək nədənsə çəkinirlərmi? Bax məsələ budur. Axı siz deyirsiz yerlərdən baxanda axı o yerlərlə mərkəz o söhbət tək o nazirlikdən getmir. Sözsüz ki, hər bir nazirliyin yerlərdəki qurumlarla sıx əlaqəsi və nəzarət olmalıdır. Bəs onda nəzarət mexanizmi zəifdirmi yoxsa nədir? Yaxşı, şəxsən mənim qarşılaşdığım situasiyada vətəndaşın daha çox narazılığı, şikayəti yerli təşkilatdan. Mərkəzi orqan nəzarət eləməli. Və bu yerli təşkilat, təbii ki, yerli təşkilat da yəqin ki, sizin dediyiniz kimi bu natamam doldurur hansısa bir sənədi və burada sadəcə mən sizə deyim ki, bir mövzudan o birinə keçirik. Hə, sadəcə əlillik dərəcəsinin verilməsi məsələsi deyil. Məsələn, özünə məşğulluq proqramı böyük, geniş səviyyədə bugün ölkədə tətbiq edilir və yenə də cənab prezident sağ olsun ki, bu evdə oturan bir kəndli insanı öz çörəyi ilə ailəsini dolandırmasına şərait yaradır. Bəli, bu çox böyük bir məsələ, əli baxımlılığın aradan qaldırılması baxımından. Biz bütün bunları artıq mərhələ-mərhələ keçmişik danışdığımıza görə mən geniş toxunmaq istəmirəm. Amma bunun özündə də vətəndaş gedir malqara götürməyə, malqara almağa aylarla ala bilmir. Aylarla deyirlər ki, get gözlə, gələcək sənin təsərrüfatına baxacaq, təftiş keçirəcək, görək ki, uyğundurmu? Ha, bunu tez eləyində, tez eləyində. Bilirsinizmi? Və nəyə görə, yəni vətəndaş bunu gözləyə-gözləyə nəhayət gəlib bir başqa qapı döyməlidir. Deputatının qapısını döyməlidir. Nəyə görə çarəni, ümidi ən yuxarı o dediyiniz piramidada bu prezidentdə görməlidir. Nəyə görə bütün məktublar, əgər bizə bu qədər müraciət daxil olursa, indi siz təsəvvür eləyin ki, prezident aparatına cənab prezidentə ölkənin birinci xanımına nə qədər məktub daxil olur. Yaxşı, elə onun hamısından cənab prezident mi məsul olmalı? Birinci vitse prezident mi məsul olmalı? Əlbəttə ki, bunun üçün qurumlar var, quruluşlar var, nazirliklər var, komitələr var. Yəni, o piramidanın üstdən, o ən yüksək nöqtəsində oturan bir şəxsdən sonra aşağıya doğru getdikcə, haçalanır, haşələnir. Hökumət idarəçilik, dövlət idarəçilik budur da. Yəni, haşələndikcə də təbii ki, deməli, ən aşağı rangda oturan insandan başlayaraq, bəlkə elə kargüzarın özündən başlayaraq, əgər o laqeydliyi, o süründürməçiliyi, o nə bilim mənəm-mənəmliyi bir tərəfə qoyaraq vətəndaşı dinləməyə başlayarsa, prezidentin dediyi kimi xalqın xidmətçisi olmağa başlayarsa, yəqin ki, problemlər üst qatlara çıxdıqca da daha da azalar. Zəli xan, bir çox maraqlı bir məqam var, açıq bu heç ürək açıcı məqam deyil. İndi başa düşürük, yəni cənab prezidentin konkret olaraq tapşırığı oldu, yəni tövsiyəsi oldu birbaşa, yəni bu hətta hökumət səviyyəsində verilən tapşırıq idi ki, yəni pandemiya dövründə sahibkarlara həm güzəştlər olunmalıdır, həm də ki, onlara sıxışdırma. Amma çox maraqlıdır ki, bəzi siqnallar gəlir, bəzi, məsələn, hətta bu dövrdə əmək və o, belə deyək, əhalinin Sosial Müdafiəsi Naziri bəzi təşkilatlara, qurumlara hətta cərmələr təyin edilib. Bu nə dərəcədə düzgündür indiki iqtisadi vəziyyətdə tətbiq eləyib? Bəzi qurumlara cərmələr tətbiq eləyiblər bu dövrdə. İndi mən başa düşürəm, orada ola bilsin ki, müəyyən məqamlar var, amma halbuki o... Pandemiya şəraitində. Bəli, bəli, pandemiya şəraitində. Bax, bunun özü biraz, əslində, bunun özü də xoşa gəlməz bir halda sadəcə. Bilirsiniz, pandemiya şəraitində bəzi, əlbəttə, iş yerləri, bəzi iş yerləri bağlandı və o şəraitdə gizlin şəkildə işləyən, deyək ki, qurumlar oldu, quruluşlar oldu, təşkilatlar oldu və yəqin ki, atılan addım bununla bağlı olmuşdur. Yox, orada bəzi, biraz başqa məqamlar var. Sadəcə bilirsiniz necədir? Orada sahibkarlıq, belə deyək də, qurumunda orada bir müəyyən çətinliklər olub. Yəni, orada onlar, yəni o siz dediyiniz kontekstdə deyil. Onlar biraz başqa kontekstdədir. Halbuki, məsələn, tutaq ki, onu daxili konkret olaraq mübahisələr kontekstində həll eləmək olar da, amma məsələn, Nazirliyin müvafiq qurumu buna baxmayaraq, yəni bilsin necə götürüb, o bir söz var, edir o qolu kökündən vurmaq, kəsmək, bax, bax, belə bir addım atıb, bax, bu addımın özü nədərizdə? Bilirsiniz, sizin bu dedikləriniz, bu suallarınızdan belə bir məsələ ortaya çıxır, konkret olaraq, belə bir çağırış ortaya çıxır ki, hər bir məmur birinci növbədə öz vətəndaşlıq missiyasını unutmamalıdır. Bu vətənin daşı biraz bəlkə publisistik daşı. Xeyr, elə düzdür. Vətəndaş elə vətənin daşı deməkdir. Vətənin daşı olduğunu unutmamalıdır. Və unutmamalıdır ki, əgər müəyyən bir yerə gəlib çatıbsa, ona bir etimad göstərilibsə, o bundan sui-istifadə etməməlidir.
biraz o mərhəmət hissinlə də yaşamalıdır. Xüsusilə də belə dövrlərdə, belə məqamlarda. Qanun, təbii ki, qanunlar doğrultusunda yaşayırıq. Qanunların tələb etdiyi şəkildə hər şeyə əməl eləyirik biz. Amma təbii ki, burada belə deyim ki, şəxsi istəklər, şəxsi maraqlar bir kənara qoyulmalıdır. Və hər kəs xüsusilə belə bir dövrdə, əgər ona etimad göstərilibsə, o fərq eləmir, lap 3 nəfərə, 5 nəfərə xitab edə biləcək bir məqamda gəlib oturubsa, bir postu tutursa, əlbəttə ki, ona uyğun da hərəkət eləməlidir, ona uyğun da işləməlidir. Unutmamalıdır ki, onun attığı hər hansı bir yanlış addım toplananda toplu şəkildə dövlətə yazılır. Və biz bugün elə bir gözəl bir dövlətdə yaşayırıq ki, bayaqdan bəri danışırıq, deyirik, bütün dövrlərdə, bütün dünyanın ən çətin zamanlarında belə Azərbaycan alnı açıq, üzü ağ çıxa bilib bütün mübarizələrdən və bu elə bir ölkədə baş verib ki, 30 ildən artıqdır düşmən tapdağı altındadır, müharibə şəraitində yaşayır. Buna baxmayaraq, yəni belə deyək də bir gözəl bir ifadə var da Türkiyə Cumhuriyyəti qurularkən, içdə, daxildə sülh, xaricdə sülh sloqanı var idi və Azərbaycan da həm daxildə müharibə apara-apara, həm xaricdə müharibə apara-apara bu səviyyəyə gəlib çatıb. Bunu qiymətləndirmək lazımdır. Zəhrə xanım, onda yekun olaraq vaxtımız çox azdır. Yəni biz bir sıra məqamlar çox təəssüf ki, vaxt belə şeylərlə azdır. Biz bəli böyük bir gəlişimiz açıq açıq bilmirik. Amma bir məsələ var. Bax indi konkret biz bir sıra məqamlara toxunduq ki, göründü ki, yəni millət vəkillərinin özündə, yəni əhalinin özündə məhz sosial rifah məsələsində qani etməyən İraq bəli məqamlar var. Bax bu kontekstdə, yəni siz konkret sizin komitə üzvü kimi, həm sizin komitənin, həm də komitə üzvü kimi, adını bayaqdan vurğuladığımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə yəni sırf kontakta olan, bir yerdə iş görən bir insan kimi, millət vəkili, Azərbaycan vətəndaşı kimi, bax belə qurumlara, elə həmin nazirlikdə başda olmaqla, yəni bir növ insanların sosial müdafiəsinin keçdiyi, yəni o xətti birbaşa nəzərə, qırmızı xətti keçdiyi o qurumlara siz nə tövsiyə edərdiniz? Verilişin əvvəlində də dediniz, biz təbii ki, həmin qurumla çox sıx əməkdaşlıq eləyirik və bir daha deyirəm ki, biz bu əməkdaşlığımızı xalq üçün edirik, bizə etimad göstərən, bizi seçən insanlar üçün edirik biz deputatlar olaraq. Onlar isə təbii ki, belə deyək ki, prezidentin etimadına... Onlar da xalqın etimad göstərdiyi prezidentə tabidlər, onun xəttini həyata keçirdilər. Həm də onun o etimadına layiq olmaq bir missiyasını həyata keçirdirlər, düşünürəm ki. Və düşünürəm ki, bu sahədə yenə də deyirəm ki, kifayət qədər uğurlar var. Amma bizim sizinlə bax bu polemikaya səbəb olan boşluqların da aradan qaldırılması üçün biz davamlı olaraq həmin nazirliklə əlaqədəyik və ən yuxarı səviyyədə. Və bir nöqtəni də deyim ki, bax o vətəndaşdan aldığımız o narazılıq məktublarını ən yuxarı səviyyədə nazirliyin üst qurumlarına, rəhbərliyinə, rəhbər şəxslərinə çatdırdığımız zaman o məsələ həllini Amma gərək belə olmamalı da axı. Bəli. Həmişə bütün səviyyələrdə olmalı. Hər dəfə deməli biz deyək ki, o aşağıdan yuxarıya gələ-gələ biz bunu həll eləyə bilmirik. Bizim özümüzü də o qapıdan bu qapıya, bu qapıdan bu qapıya sadəcə bu nazirlik deyil, nazirliyin tabi olduğu, nazirliyin tərkibindəki ona tabi olan deyək ki, müxtəlif təşkilatlar, daha çox da tibbi qurumlar həddindən artıq deyək ki, bizə çətinlik yaradır. Demək o nazirlik özünün işində nəzarət mexanizmini gücləndirməlidir. Amma əlbəttə özləri yuxarı səviyyədə bu məlumatlar olduğu anda çox sağ olsunlar. Təbii ki, bizim seçicimizi məmnun edəcək qərarlar verirlər və bunun Mən yenə deyirəm, Zəhrə xanım, mən sizinlə tam razıyam. Sözsüz ki, xeyli işlər də görülüb o dediyiniz kontekstdə. Amma mən düşünürəm ki, istənilən bir qurumda, yəni təbii nazirlik, ən aşağı səviyyədən başlamaq, yuxarı səviyyələrə çatmamış, bütün mərhələlərdə bu öz həllini tapmalıdır və deməli, onda nazirlik öz daxilində nəzarət mexanizmini gücləndirməlidir. Bax, mən belə düşünürəm. Yəni, hər halda nəzarət mexanizmi və ümumiyyətlə, bilirsiniz, bu nazirin spektri çox genişdir, həddindən artıq. Bir daha deyirəm, sosial sözü varsa, bütün cəmiyyətə xitab eləyir. Ona görə də əlbəttə biz də onlara işlərində gəlin, uğurlar arzulayaq və aradakı boşluqların tezliklə aradan qaldırılmasını arzulayaq. Çox sağ olun, Zəhrə xanım, maraqlı cavablarınıza görə sizə minnətdarlığımı bildirirəm. İnşallah yenidən bu studiyada, bu formatda sizinlə görüşənə dək və bizim məhz xalqımızın rifahını yüksək səviyyədə saxlayan qərarların müzakirəsinə qədər. İnşallah, təşəkkür edirəm təbii ki, sağ olun. Bax, beləcə, hörmət tamaşaçılar, bizə ayrılan vaxt bu məqamda başa çatdı. İstəsə bir daha xatırladım ki, bugünkü tərəf müqabilim Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Zəhrə xanım Əliyeva idi. Sağ olun, salamat qalın.